Necəsən qızım? Yaxşı. Yaxşı olasın. Tak, Saida yanıma gəlibsiz. Siz ilk dəfə fevralın 2025-ci ildə Evet. əsas şikayətlərin nə idi? Uşaq olmurdu. Bəli. 4 ilin gəlini idin və menstrual sikl 3 aydan bir, 2 aydan 3 bir, aydan bir. 5 aydan bir olurdu. Hamiləlik də baş vermirdi. Fikirləşirdin ki, hamiləsən, amma heç nə yox idi. Mən yoxladım, dedim ki, yumurtalıq polikistoz sindromu diaqnozumuz var. Aha, LH çox yuxarı idi, 20 idi. Sonra insulin çox çox yuxarı idi. Hətta neçə burada insulinimiz hardadır? İnsulin var. İnsulin 79. 79 Hə. neçə idi? Adı buradadır, bəli. 79. Bəli, Saida xanım, bəli, insulin 61 idi. Hə. İlk dəfə gələndə. Norma 25-ə kimi Hə. biz deyirik ki, 6-7 normadır, amma ondan yuxarı çoxdur. Səndə 61 idi. C-peptid yuxarı idi, insulin direnci yuxarı idi, progesteron sıfırlarda idi. Antimüller pis deyildi, şəkər var idi. Şəkərim də var idi. İlk dəfə gələndə şəkərim şey var var idi. Bəli, hər şey. Baxmayaraq yaşın az idi, 4 il sonsuzluq düzdür, çoxdur, amma yəni yaşıma görə bu problemlər həddindən artıq çox idi. Müalicəmizi başladıq, hormonları normal saldıq. Borları yoxlanış zamanı bilindi ki, bağlıdır. Bunları da müalicə elədik, açdıq, yəni müalicə ilə. Sonra başladıq stimulyasiyanı. May ayında mən sənə dərman yazdım, folikul yetişdirdim. Səhv eləmirəmsə bilmirəm, iynə ilə yoxsa tabletka ilə? Mayın biri. Maydan, bəli. Tablika yazdı, sonra iynə İynə. yazdı. Tabletka ilə başladıq yetişdirmək, iynə ilə də partlatdıq. Mayın biri. Mayın biri. Menstrual sikl olmalı idi mayın neçəsi? 12-si. 12-si. 12-si hal-hazırda da bizdən N-nin 5-idir bu günü. Demək olar vaxtımızdan почти что 10 14 gün keçib. Bəli. Evdə test yoxlayıb siz göstərib. Bəli. Həmişə gecikmələr olur deyənə heç siz fikirləşdiniz ki, adi gecikmədir. Yoxlayaq testə baxaq. Bir, ikinci hədd, ikisi də pozitivdir. Testimiz pozitiv göstərdi. 4 il sonsuzluq, yumurtalıq polikistoz sindromu, menstrual sikl gecikmələri 3 aydan bir, 6 aydan bir, boru faktoru, hormonal disbalans, əngəl olmadı, düzgün diaqnoz, düzgün müalicə, siz həmləsiz. Çox sağ olun, Allah canınızı Sizi sağ təbrik eləsin. edirəm. Çox 53 sağ min uyğundur bizdə 5 həftəyə. 5 həftə. Çox Bəli. sağ olun, Allah canınızı sağ eləsin. Təbrik edirəm, təbrik edirəm. Gözünüz aydın olsun. Sağ olun. Sağ olun, Allah canınızı sağ eləsin. İnşallah axıra kimi sevinək. Sağ olun. Bəli. Ayın 30-u sizin ad gününüzdür. Bəli. Sizin üçün böyük hədiyyə də inşallah 30-u vuru sevinərik, ürək vurusu olar. Çox sağ olun, Allah canınızı sağ eləsin. Hamıya qismət olsun. Bütün Amin. olmayanların hamısına qismət olsun. Gələndə sizi Ləman göndərmişdi. Bəli. Səhv eləmirəmsə onda neçə ildən sonra? 5 ildən 5 sonra. ildən sonra üçün doğduq. Bəli. İnşallah siz də axıra kimi çatasınız və sizi körpə ilə yola salar. İnşallah. Çox sağ olun. Allah Sağ olun. canınızı sağ eləsin.